Keçən həftə bayraq günü münasibəti ilə məşhurlar bir araya gəldi. Azərbaycanımız üçün çox əhəmiyyətli bir gündür. Çünki Azərbaycanın bayrağı ilk dəfə məhz bu tarixdə 1918-ci ildə dalğalanıb. Daha kütləvi şəkildə bu bayramı qeyd edirik və biz də bu gün münasibəti ilə müəyyən aksiyalar keçirmişik. Gördüyünüz kimi bizim gənclər və sənət adamları bu gün bizimlə bərabərdirlər. Hüseyn Cavadzadənin təşkilatçılığı ilə keçirilən konsert proqramında kimlər var idi, kimlər? Bütün Azərbaycanımızı da bir daha təbrik edirəm. Bayramımız mübarək olsun. Ən dəyərli, ən qiymətli, ən önəmli bayramlarımızdan biridir. Bayraq bizim torpağımız, bayraq bizim vətənimiz, bayraq bizim dinimiz, imanımız. Dostumuz Hüseyn Cavadzadə təşəkkür edirəm ki, belə gözəl tədbiri keçirib və biz də bu tədbirə dəvət almışıq. Öz adıma şadam, məmnunam və bütün xalqımızı bayraq günü münasibəti ilə ürəkdən təbrik edirəm. Təmsil eləyək, tanıdaq, yəni fəxr eləyək və hər kəs Azərbaycan adı gələndə fəxrlə desin ki, o nə gözəl, mən Azərbaycanlı olmaq istərdim. Möhtəşəm bir tədbirdir, təşəkkür edirəm dəvətləri üçün, gəldik. Təbrik etdik. Yəqin ki, il boyu elə bunu biz davam etdirməli. İldə bir dəfə yox. Biz də hər zaman yüksəklərdə dalğalanan bayrağımızın daima zirvələrdə olmasını diləyirik.